az yaşlı kızının maska taxmaq istəməməsinə görə qadın təyyarədən qovulub. Arxazın məlumatına görə hadisə ABŞ-ın New York şəhərində JetBlue avia şirkətinin təyyarəsində baş verib. Bildirilir ki, zərər çəkən Kaya Brook 6 uşaqla Orlando'dan Brooklyn'e evinə qaydırmış. Təyyarədə stüardessa Brook'dan balaca qızının ağzını maska ilə bağlanmasını tələb edib, lakin uşaq heç cür buna imkan verməyib. Bundan sonra ailədən təyyarəni tərk etmək tələb olunub. Nəticədə qadın uşaqları ilə birlikdə təyyarəni tərk etməli olub. Bununla bağlı yayılan kadrlar sosial şəbəkə istifadəçiləri tərəfindən qəzəblə qarşılanıb. Onlar təyyarədəki heyət üzvlərini kobud davranışına görə qınayıblar.